Ərəb əsarlarına qarşı xalq azadlıq hərəkatının başlanması Xilafətin soyğunçu vergi siyasəti və məmurların özbaşınalığı əhəldə narazılığı artırdı. Yerli feodal ayanlarının vəzifələrindən uzaqlaşdırılması, müktəllim və imtiyazlara məhdudlaşdırılması da yerli feydalların işqalçılardan üz döndərmələrinə səbəb oldu. 8-ci əsr ortalarında əməvlər sualətinin siyasətinə qarşı xilafətin mərkəzində xaricilər deyilən dini hərəkatın tərəfdarları üstün qaldırdı. Onlar obyektiv olaraq xəlifənin xalq tərəfindən seçilməsini tələb edirdilər. Xilafətə qarşı Azərbaycan da çıxışları 748-752-ci illərdə geniş yüksəldi. Əməvlərin siyasətindən narazılıq edən bu hərəkəti yerli feodal ayanlar başçılığı etsələr də, demək olar ki, əhalinin bütün təbəqələri iştirak edirdi. 748-ci ildə Beyraqanda başlayan isyan tezliklə digər əyalətlərə və şəhərlərə, xüsusilə Bərdə və Ədəbə ilə yayıldı. İsyana Müsafir adlı qəssab başçılıq edirdi. İsyanın nüfuzu rəhbərlərindən bir neçəsinin həbs edilməsi isyançıları daha da qəzəbəndirdi. 750-ci də hakimətə gələn Abbasilər xilafətə qarşı çevrilmiş bütün isyançıları amazlıqla yatırdı. Müsafi döyüşdə mədliliklə həlak oldu. 8-ci əsrin ikinci yarısında Azərbaycan da xilafətə qarşı çıxışlar yenidən gücləndi. Xəlifə Harun hərəşinin hakimiyyət dövründə 15-dən artıq isyan baş verdi. İsyanların əsas mərkəzi yenə də Beyləqan və Bərdə idi. Üsyan qaldıran dərbəndlər xüsusi ilə fəğlənirdilər. Onlar Xəzərlərlə hərbi əlaqəyə girərək Ərəblərə güclü müqavimət göstərdilər. 8-ci əsrin 90-cı illərində Xəzərlərin hücumuna məruz qaldı. Xürəmlərin ikinci isyanını yatırdı. Xilafətin güclü nizami ordusu bu isyanların hamısını yatırdı. Tariximizdə azadlıq mübarizəsinin parlaq səhifələrindən biri Xürəmlər hərəkatıdır. Xürəm Fəhləvi dilində əbədi od əbədi gnəş deməkdir. Bu hərəkət müəyyən fasilələrlə 60 ildən artıq davam etmişdir. Xürəmlər cəmiyyətdəki ədalətləsinin kökünü sosial və mülki bərabərsizlikdə görürdülər. Onların şüarı torpağın və istehsal vasitələrinin hakim təbəqəyə asılılığını xilas etmək idi. Xürəmlərin sosial bərabərlik uğrunda mübarizəsinin məqsədi maddi nemətləri insanlar arasında bərabər bölüşdürmək idi. Bu ideya xürəmləri ilə xürəmlərin məzdəklərinin təllimi ilə yaxınlaşırdı. Xürəmləri məzdəklərinin ideya davamçıları hesab edirdilər. Lakin xürəmlər məqsədlərinin aliliyi və çətinliyi ilə sələflərindən fərqlənirdilər. Məzəklər feodal istismarına və hakim təbəqənin firavan həyat tərzinə qarşı çıxdıqları halda, Xurəmlər xilafətin millət əsarətinə qarşı mübarizə aparır, Azərbaycanın istiqlaliliyini bərpa etmək istəyiblər. Sərvətlərimizin və torpaqlarımızın sahibi olmaq bu mübarizənin əsas ideyası idi. Xurəmlər İslamın bəzi əhkamlarını rədd edir və Azərbaycanın qədim dini ayinlərini ona qarşı qoyublar. Xurəmlər hərəkəti əvvəlcə milli zəmində başlamış Sonra siyasi mahiyyət kəsb edərək azadlıq mübarizəsi səviyyəsinə yüksəlmişdi. Xürəmlər İslamın bəzi ayinlərindən feydalənərək və ən başlıcısı Ərəb əsaretinə qarşı çevrilmiş xalq hərəkatı idi. Xürəmlər tarixdə ilk dəfə yadellə işğalçılara qarşı mübarizədə azadlıq rəmzi kimi qırmızı bayraq qaldırmış və qırmızı paltar geyinmişdilər. Azərbaycanda xürəmlərə başçılıq edən Cavidan və Əbumiran arasında kəskin mübarizə gedirdi. 816-cı ildə Cavidan və Əbu Miran növbətə döyüşlərin birində bir-birini öldürdülər. Cavidanın oğlu Qazanın təqidi ilə xürəmlər icmasının babək paçılıq etməyə başladı. Babəkə qədər xürəmlərin Ərəblərə qarşı birinci dəfə isyanı baş vermişdir. Onlardan ikisi xilafətə daha çox qorxuya saldı. Xürəmlərin ilk çıxışları 778-ci ildə, ikinci isyanı bundan 30 il sonra Xəlifə Harun Ərəşdinin dövründə 808-ci ildə baş verdi. İsyanı Cavidan başçılıq etdi. İsyançıların sayı 100 minlərdən artıq idi. Xalife Üsyançılar üzərinə nizami qoşun göndərdi. Ərəblər Üsyan öhdəsindən çətinliklə gəldilər. Üsyançıların çoxu məhv edildi. 10 minlərlə adam əsir aparıldı. Əsir kişiləri öldürüldü, qadınları və uşaqları qul bazarında satdılar. Birinci Üsyanların məğlubiyyətinin səbəbləri Cabidən və Əbu Məran hansında gedən mübarizə idi. Babək mərcəliyi altında Azərbaycanın azadlıq mübarizəsi. Babək Xurəmirə icmasının başçısı olduqdan sonra bu vaxta qədər olmuş üsyanlara təhlil etdi. Belə bir düşgün gənəyə gəldi ki, ölkəni Ərəb əsaretindən yalnız xalq ayağı qaldırıb silahlandırmaqla xilas etmək mümkündür. Döyüşlərdə xüləmləri xalqın ən cəsur oğullarına Muaviya, Abdullah, Tarxan, Aydın, Üstəm, İsmail Kürdi və başqalarına başçılıq edirdilər. Bu hərəkətdə müxtəlif tayfalar, xüsürət Türk tayfaları yaxından iştirak edirdi. Əsas hərəkət verici qüvvələri kəndlər təşkil edirdi. Azadlıq hərəkatı bir çox yerləri bürcə də xüləmlərin mərkəzi Azərbaycan idi. Bunu İran tarixçisi Səid Nəfisi də etiraf edir. Azadlıq mübarizəsinin birinci üç ilində Xəlifə Xurəmlərə qarşı nizami ordu göndərməyib. Azərbaycandakı Ərək hərbi sərənlərinin qüvvələrindən istifadə edib. 819-cu il də Xəlifə Xurəmlərə qarşı ilk nizami ordu göndərdi. Üskancılar həmin ordunu məğlub etdilər. Akademik Ziya Bünyadovun araşdırmasına görə Erməni kinyazları çərçivəsində Babəki müttəfiqi yox idi. Onun əsas tərəfdarları Alban kinyazları idi. 829-cu də 1-ci Həşəcə döyüşü baş verdi. Ərəblər bu döyüşə 2 ilə qədər hazırlaşmışdılar. Bu döyüşdə əsas məqsəd Bəz qalasını hələ keçilməyidi. Döyüşdə iştirak edən 150 minlik Ərəb ordusundan 30 min nəfər məhv edildi. Xəlfənin sevimli sərkərdəsi Məhəmməd Əl-Tusi öldürüldü. 830-cu də 1-ci Həmedan döyüşü baş verdi. Xürəmlər parlaq qələbə qazandı. Həmedan şəhərini tutdular. Həmedan şəhərinin tutulması Ərəblərin vəziyyətini daha da ağırlaşdırdı. Bu nizami Ərəb ordusu üzərindəcəcə 5-ci qələbə idi. 9-cu əsrin 30-cu illərinin əvvəlləri azadlıq mübarizəsinin uğurlu dövrü idi. Səid Nəfsî babəklərin qərvələrini onların xilafətə qarşı milli azadlıq mübarizəsi aparmasında və xalqın birliyində görürdü. Bu dövrdə xilafət ordusunun uğursuzluğunun səbəbləri bunlar idi. Əraziyə və dağ yollarına yaxşı bələd olmamaları, Suriyə və Misirdə eyni vaxtda ərəblərə qarşı isyanların baş verməsi Ərəblər Bizansla da müharibə apardığından ərəb ordusunun parçalanması. Xəlifə Məmun ölərkən varisi Mütəssimə babəklərə qarşı amansız olmağa bəyaset etdi. 830-cu ilin sonunda 2-ci Həmidan döyüşü baş verdi. Bu döyüşdə xürəmlər Babəkin başçılığı altında ilk dəfə məğlub oldular. 2-ci Həmidan döyüşündəki qələbə xilafətin başçılarına və ərəb sərkərdələrinə bu vaxta qədərki sərhədlərini alnatdı. Xəlifə Bizansla müharibəni dayandırdı. Dövlətin fəaliyyətini, bütün ordunun maddi və hərbi sulçatı Babəklərə qarşı müharibə yerinəldildi. Təhlükəsizliyi təmin etmək üçün yollarda keşilikçi məntəqələri yaradıldı. 835-ci də Əfşin altı məşhur çərkədə xüləmlərə qarşı vuruşan Ərəb ordusunun baş komandanı təyin edildi. Əfşin öz qərargahını xüləmlərin istehkamına yaxın olan bərzəndə köçürtdü. Babəkin yaxın dostları İsmail Kürdi, Tarxan və başqalarının aradan götürülməsi Babəkə ağır zərbə oldu. Əfşinin tədbirlərindən qorxuya düşən yerli rifaydallar O cümlədən Babəkin sabiq tərəfdarları və müttəfiqləri olan Səhlib ibn Sumbad, İbn Bəyiz, Əbu Musa və başqaları tədricən ondan uzaqlaşdılar. Afchin xöləmlərlə qarşı vuruşan Ərəb ordusunun komandanı olmaqla yanaşı, həm də İranın mərkəzi vilayətlərinə və Azərbaycanın hakim idi. 836-cı də 2-ci Həsrə döyüşündə xöləmlər Ərəb ordusu üzərində parlaq qələbə qazandılar. Ərəb sərkərdəsi Buğa döyüş meydanından qaçmaqla labid ölümündən canını qurtardı. Xurəmirlə çoxlu silah, əzaq və pul alə keçirdi. 837-ci də Xəlifə Əfşinin köməyinə iki böyük ordu və 30 milyon dirhem pul göndərildi. Əfşin döyüş başlamazdan əvvəl Babəkə süf tətbiq etdi. Nahak qan tökülməsinə istəmirdi. Bizansa qarşı onun güvəsindən istifadə etmək istəyirdi. Babək vətənnin istiklaliyətini, xalqının azadlığını özünün şəxsi xoşbaxtlığını qurban vermədi və Əfşinin süf tətkibini rədd etdi. 837-ci il avqustun 26-sında sonuncu döyüş, bəz döyüş baş verdi. Bizansın arxadan 100 minlik ordu ilə Ərəblərə zərbə vurması da Bəz Qalasının müdafiəçilərinin taleyinə təsir göstərə bilmədi. Qala divarlarını dağıtmaq üçün manqanaklardan və neflə əsədilmiş oxlardan istifadə edən Ərəb ordusu bu döyüşdə qalib gəldi. Bu döyüş zamanı Bəz Qalasının müdafiəsində Babəkin etibarı və cəsur hərəkətəsi aydın başçılıq edirdi. Bəz döyüşündən sonra Babək Aras çayını keçib arana gəldi. Onun məqsədi Bizans imperatorunun yanına getmək, yeni qüvvə toplayıb müharibəni davam etdirmək idi. Babək Bazarçayının sol sahilində keçmiş müttəfiqi Şəki qalasının sahibi Səhl ibn Sumbatın xeyrəti nəzərində hərəkət çevrildi. 837-ci il sentyabrın 15-ində Afşin Babək xəlifə mətəssimin yanına Samirə şəhərinə yola saldı. Afşin Babəkin son arzunu, bəz qalasıyla vidalaşma qarsını yerinə yetirdi. 838-ci il yanvarın 4-ündə Samirə şəhərinə çatan Babək Elə bu şəhərdə də martın 14-də xəlifə mühtəsimin əmri ilə edam edildi. Babəkin kəsilmiş başı isyançıları qorxmaq üçün Xurasana göndərildi. Qardaşı Abdullah isə Bağdad şəhərində edam olundu. Xurəmilər hərəkatı orta əsrlərdə baş vermiş digər kəndti hərəkətlərindən köklü sürətlə fərqlənirdi. Bu hər şeydən əvvəl istiklaliyət uğrunda azadlıq mübarizəsi idi. Bəzi tarixçilər Babəki Karfəkidin məşhur hərəkətəsini Hanniballa müqayisə edirdilər. Xoramlər hərəkəti məğlub olsa da xilafəti əsaslı sürətlə sarsıtdı və əvvəlki mövqeyini bərpa edə bilmədi. 9-cu əsrin 2-ci yarısına etibarən xilafətdən asılı olan ölkələrdə, o cümlədən Azərbaycanda müstəqil dövlətlər yarandı. 9-cu əsrin 30-cu illərinin sonu 40-cı illərin əvvəllərində Varsanda, Bədədə, Mərənddə Kürəyz vadisinə ərəb əsaretinə qarşı güclü isyanlar baş verdi. Kürəyz vadisindəki isyana Əbu Musa başçılıq etirdi. İsyançılar Qarabağda Qitich qalasına sığınıb müqavimət göstərdilər. 28 dəfə qalaya hücum edən Ərəblər qalanı tuta bilmədikdə hiləyə əl atdılar. Məkilis hərəkətdə buğa danışıq aparmaq üçün isyan başçılarını öz düşərgəsinə dəvət etdi. Sonra da andının potoraq onları Giv götürüb Xilafətin paytaxtına göndərdi və beləliklə isyan çətinliklə də olsa yatırıldı. Xilafətin növbəsində Azərbaycanın təsərrüfat həyatı Xilafət dövründə əvvəllər Azərbaycanın sərfatlan, sənətkarlığın, ticarətin, şəhərlərin və ümumiyyətlə məhsuldar qüvvələrin inkişafı bir qədər ləngidi. Ərəb işğalları nəticəsində dünya ticarətində Bizans öz əhəmiyyətini itirdi. Ərəblər Bizansın Qara dənizdən keçən əsas ticarət yolunun istiqamətini dəyişərək onu şərqə, Xəzər dənizi tərəfə keçirdilər. Bərdə və Ədəbil bazarları əsas ticarət mərkəzlərindən hesab olunurdu. Xəzər sahilindəki Dərbənd, Bakı, Abaçqun, Astravad və başqa limanlar xilafətin Şimal və Şərq ölkələri ilə ticarətində başca mərkəzlər idi. Azərbaycan şəhərləri ənənəvi əmtəə mal istehsalı ilə bir-birindən fərqlənirdi. Azərbaycan şəhərləri Xilafət və Şimal-Şərqi Avropa və Asiya ölkələri arasında ticarətdə vasitəçilik edirdi. Bərdə şimalla tranzit ticarətinin mərkəzinə çevrilmişdi. Səyyətkarlığı, ticarət və mədəniyyət mərkəzi kimi Gəncə daha çox diqqəti cəlb etdirirdi. Xilafət dövründə Azərbaycan mədəniyyəti Ərəb dili Xilafətin bütün ərazisində rəsmi dövlət dili idi. Dini ibadətlərlə yalnız bu dildə aparılırdı. Azərbaycanlı onlar da istedadlı gənc ərəb şərqinin mədəniyyət mərkəzləri hesab edilən Bağdadda, Kufəyə, Necəfə, Bəsrəyə, Mədinəyə, Qahirəyə və başqa şəhərlərə təhsil almağa gedirdi. Qarğuzallıq işlərinin ərəb dilində aparılması Azərbaycanlı məmurları məcbur edirdi ki, ərəb dilini öyrənsin. Alban tarixi əsərinin müəllifi Musa Qalanqatdı. Alban hökmədarlarının müasiri idi. O, həmin əsəri Cavanşinin tapşırığı ilə yazmışdı. Əsər quruluşuna görə 3 hissədən ibarət edir. 1-ci kitab. Bibl tarixilə başlayır. Albanlar riyasət soyunun ketarilər nəslinə mənsubdurlar. Albanların adı yazısı olan 15 xalqın arasında çəkilir. Əsərin 4-cü fəslindən başlayaraq Albaniyanın real tarixinin şərhi verilir. 2-ci kitab 6-cı əsrin ortalarından 8-ci əsr əvvəllərinə qədər baş verən hadisələrlə tamamlanır. Bu kitab Cavanşinin hakimiyyətini və Ərəblərin Albaniyaya hücumlarını əks etdirir. Kitabda Sasani və Bizans və Sasani-Ərəb müharibələrinin geniş xronikası verilir. 3-cü kitab Ərəblərin tarix səhnəsinə çıxması, Cənubi Qafqaz hücumları və bu ərazilərə sahib olmalarından, Hunlarla münasibətlərindən, Alban katolikosu Nerses Bakrun fəaliyyətindən danışır. Əlavələr edilmiş kitab 10-cu əsr hadisələrinin şərhi ilə başa çatır. Kitab İdil-Qorqud təsərrüfatının xilafətinin hakimiyyət dövründə formalaşıb başa çatmışdır. 9-cu əsr əvvəllərində Ərəb dilinə tərcümə olunmuş və İslam mədəniyyətinin incisinə çevrilmişdir. Dastan boylardan ibarətdir. Bu boylardan Salur qazanının evinin yağmalandığı boyda ana haqqı müqəttəs tutulmuşdur. Qontrolu Qoca oğlu boyunda Oğuz-Trakçı münasibətlərindən bəhs olunur. Dastan da olan 4530 sözdən 4044-ü, yəni 90%-nə yaxını türk sözü təşkil edir. Azərbaycanın ilk ərəb dili şair və yazçılarının yaradıcılığı 7-ci-8-ci əsrlərə təsadüf edir. Bu şəhərlər sırasında dəvdək, Musa Şəhabət, İsmail İbun Yaşar, onun oğlu Məhəmməd və başqaları var idi. Dəvdək cavan şirinin ölümü ilə bağlı mərsiyə yazmışdı. Bu dövrdə şəhərlərin hamısı qala divarları ilə əhatə olunmuşdur. İnşaat sənətinin yeni xüsusiyyəti içmiş kərpi çörgü texnikasının təkmilləşdirilməsi idi. Azərbaycan memarlığında gümbəzli tikililər 8-ci əsra qədər geniş yayılmışdır. Bərdə şəhəri yaxınlığında Tərtər kəyi çay üzərində çaylaq daşından hörülmüş körpü Xilafət dövrü memarlığının ən səcəvi nümunəsidir. Belə abidələrin sayı onlarladır. Azərbaycan xalqının təşəkkülü. Xalqın formalaşmasını zəruriyyətən şərtlər bunlardan ibarətdir. 1. dil, 2. ərazi bütövlüyü, 3. mədəniyyət vahidliyi, 4. məhəllik iqtisadi əlaqələrinin ümumiliyi. Azərbaycan xalqının dili türk dilləri ailəsinin Altay qolunun Oğuz qrupuna daxildir. 7-8-ci əsrlərdə Azərbaycan xalqının formalaşması üçün əsas şərtlərinin hamısı yaranmışdır. Azərbaycan ərazisi ən qədim zamanlardan cənubda Səncan qəzvin bölgələrinə daxil olmaqla Qızılızən çayından başlayıb şimalda əzəmətli Qafqaz dağlarına qədər uzanıb dərbəndi də əhatə edirdi. Şərqdə Xəzər dənizinə kəmpdə Gürcüstan Respublikasına qədər olan ərazilər, cənub-qərbdə isə Oğuz yurdu İravan şəhəri daxil olmaqla İndi ki Ermənistanın xeyli hissəsini əhatə edirdi.